Əziz əzizlər, dəyərli müştərilər, növbəti kombi və radiator sistemin yulması üçün müştərimiz müraciət edib. Bu, radiator xəttindən gələn çeşitli palçıqlı sudur. Kombinin özünü isə öz dərmanı ilə aparatla yuyub təmizləyirik. MCO kombisidir kombimiz və kombinin alt qismindən radiatorlara gediş və dönüş xəttindən aparatın bağlantılarını qoşuruq və gördüyünüz kimi şınaqdan gələn bu palçıqlı su radiatorların hər birinin özünün krantını açıb bağlamaqla bir-bir hər radiator 3 partiya yuyulub təmizlənir. Radiator sisteminə dərman vurmuruq. 7-8 atmosfer təzyiq vuran aparatla su ilə təzyiqlə vurub yuyub təmizləyirik. Yəni radiator sisteminə dərman vurmaq olmaz. Dərman sadəcə kombinin esenjoru, bronza çanaqlarındakı ərpi təmizləmək üçün istifadə olunur və öz dərmanı ilə yumaq lazımdır. Kombini də, yəni netlə, kislata ilə yumaq olmaz. Kombi və radiator sistemin yulması üçün müştərilərimiz müraciət etdikdə kombinin esenjoru, yəni radiatorlar yuyulursa kombinin esenjoru da yuyulub təmizlənməlidir. Çünki suyun qızdığı yer kombinin içində esenjordur. Radiatorlar yuyulan zaman kombinin esenjoru yuyulur. Həmsinin yanma kamerası təmizlənir, fan motoru yuyulub təmizlənir, genişləmə sənin havası nizamlanır. Yəni, müştərimiz bizə radiator sistemin yuyulması ilə bağlı müraciət etdiyi də kombiya aid bütün texniki qulluq, esenjorların yuyulması da daxil olur. Yəni, çünki radiatorlar yuyulursa, yəni də deyirəm, kombinin içindəki esenjor mütləq yuyulmalıdır. Və biz kombimizin esenjorunu öz dərmanı ilə aparatla yuyub təmizləyəcəyik. Birazdan o aparatı göstərəcəm. Və yanma kamerası təmizləyəcəyik. Həmsinin genişmə sənin havasını nizamlayacaq. Gördüyünüz kimi yanma kamerasıdır. Bərbat gündədir. Vuranı təmizləyəcəyik. Fan motorumuz artıq yuyulub. Yerinə bağlamışıq. Yanma kamerasını da təmizlədikdən sonra genişmə sənin havası vurulacaq və digər aparatı qoşub kombinin esenjorlarını yuyub təmizləyəcəyik. Kombilərin sadəcə olaraq yuyulması deyil, həmsinin təmiri xidməti ilə də məşğuluq, yəni kombilərin təmiri və yuyulması ilə məşğuluq. Bu aparat kombinin esenjorunu yuyub təmizləyir. Kombilərinizə texniki baxışı hər il ildə bir dəfə edin, yəni yanma kamerası, fan motorun təmizlənməsi və genişləmə sənayi havasının nizamlanması. Radiator sisteminin yuyulması isə 2 və 3 ildən bir həyata keçirilməsi vacibdir. Kanalımıza abunə olmağı, videolarımıza rəy yazmağı və videolarımızı bəyənməyi unutmayın. Sağ olun.